siz gelirler, sizi aramamak isteyirler. Hakkı kükelmek isteyenler de olur. Hakkı kükelmek güzel çeyhümer deyəsən sən. Necə yardım edirsiniz onlara? Hansı pəhrizə istifadə edirsiniz? Çok güzel. Yəni, konkret şablon bir pəhriz yoxdur ki, eyni olsun. Hər kəs üçün individualdır. Yəni, hər kəslə ayrıca otururam. Adama bir saatte gedər, vaxt gedə bilər, adama yarım saatte gedər, vaxt gedir. Anamnez topluyorum. Burada dediğiniz nəyinki məşhurlar özləri, onların ailə üzvləri, onların övladları, yoldaşları və s. hər kəsdə nə qədər kökələnlər var, yəni ayrıq edirlər, kökəlidir, problemlərini həmişik və ya çox köklər, arabama problemini həll etmişik. Hər biri üçün ayrı-ayrı individual olur. Düşünün, bir evdən üç nəfər gəlir, deyək ki, məşhur insanda çəkməyim, hər üçünə ayrıca pəhriz olur. Bir ailəz oradan arıqlıyı, biri kökəli, biri isə deyək ki, yoldaşın çox pis vərdişləri vardır da, yəni ki, sağlam bəslənmə proqramı almalıdır. Hər üçünə ayrıca diyet olur. Necə olurdu? Çünki individual olur. Axı, orqanizmlər ayrıdır. Baxmayaq ki, genetika eynidir, hələ ailə üzvlərini götürürük. Amma tamamilə fərqli orqanizmlər. Birinin deyək ki, gastroenteroloji problemi var, birinin bağırsaq problemi var. Bunlar hamısı diyetada öz əksini tapır. Yəni doğru diyeta yazmalı biz bu problemləri, yəni mənim konsepsiyamda şəxsən belədir ki, həll edirik. O qədər çox olur ki, gastroenteroloji problemdən əziyyət çəkir. Yəni xroniki diabetdən əziyyət çəkən insan var. İllərlə gastroenteroloqa gedir, nə bilim, endoskopiyadan keçdim, bu diaqnozu qoydular, getdim gastroenteroloq onu təqsim elədi, başqa diaqnoz və s. Arıqlama əldə etməklə eyni zamanda onun illərlə xroniki qəbzindən əziyyət çəkdiyi bir problemi həll etmişik. Nə bilim, gastritini həll etmişik. Və yaxud migrenli xəstələr var. İllərlə migrendən əziyyət çəkir. Bunu arıqlama proqramına, məsələn, yadımızda 30 kilo arıqladan arıqladığımız pasiyentdə bunu həll etmişik. Yəni, hər bir kilonun arxasında dediyim kimi ki, səbəblər var idi. O yanaşı digər xəstəlik kimi. Bunlar əslində sindromlardır. Sindromlar üçün orqanizmanızda qoyub belə bir izlər bıraxmışdır ki, o yüzden də mən heç bir deyə bilmərəm ki, məsəl üçün, bu xanımın, deyək ki, sənətkarımızın arxılıq sirri buydu. Bu diyetanı verdim ona ki, nə bilim, ancaq pomidordan ibarət olsun. Hər bir şey yiyiblər. Amma özəl incidə onların hər bir üçün ayrı-ayrı yazılır. Burada xırda bir məqamları deyim. Hər bir pəhrizdə antioksidantlara qədər önəmlidir ki, yəni mən şəxsən bunu belə hesablayıram ki, bu insan nə qədər ağırlıqda fosforunu alacaq maddə olaraq, mikroelementini, nə qədər ağırlıqda selenini alacaq. Məsələn, ailə üzvlər, birinin deyək ki, autoimmün tiroidit meyilliyi var, digərinin isə yox. Birinə yod ağırlıqlı qida verməli, digərinə yodunu az. Eyni ailə üzvdür. O necə ola bilər ki, yəni əksinə olaraq o insan çaşır, öz yoldaşını diyet eləsə ona ziyan ola bilər. Yəni, qidanın doza alaraq hesabladığımız doza dəyəri var da. O yüzden də, məsələn, hipotiroiditdir, əslində zol deyil, qalxanları vəzinin tənbəl zol deyək, digər xəstəliyi olan insanlar. Deyək ki, uzun illər endokrinoloji müalicə edədilər ki, onların bir terapevtik doza da aldıqları əsas müalicə dərmanları var. İllər o müalicənin altındadırlar, dərmanın təsiri altındadırlar, amma daha çox etkini görmürük. Gəlir yana, mən həmin terapiyanın müalicəni, dozanı dəyişərək və s. müalicə etməklə, eyni zamanda onun nəticələrini gözə verir. Hələ artıqlamanı demirəm. ZOP deyə adı tanınan o tənbəz ödü. Hipotiroidi biz təzahürlərdən aradan qaldırırıq. İnsan saç dökülürdü, saçı qalxdı. Burada çox ciddi simptomlar var yəni. Bunları aradan qaldırırıq. Necə olur bu? Çünki mən onun üçün həmişə deyirəm, qidalar o qədər dəyərlidir ki, onların əslində möcüzəli qida deyə bir tək bir qida yoxdur, möcüzəli qida axtarmayın. Amma bütün qidaların möcüzəli təsirləri var. Sadəcə bizə lazım o təsiri tutaq. Hansı vaxt kəsində, hansı dozada, nəyi, nə ilə istifadə edəcək, tamam mı? Hansı orqanizm olar, hansı orqanizm olmaz. Diyetologiya budur əslində ki, bunu çox təsirlər ki, başqa şəkildə istifadə edib, çox ucuzlaşdırırlar ki, mən çox incidir bu əslində. Bu, elmi bir mühafizəkarına çevirmişəm. Məsələn, bunun üçün mən ölkədə ilk hələ ki, hegane olan diyet kitablarını yazdım. İki kitab yazmışam. Artıq üçüncü kitabı da içinin işləmək üzərindəyəm ki, yəni düşünürəm, marifləndirdikcə biz diyetologiya elminin də düzgün tərəflərində gedə biləcəyik ki, yəni deyək ki, Rusiya, SNG ölkələrində xırda ölkə, respublikalar var ki, onlara çevrilməyək. Onlar
əslində dietologiyanı çox dırnaq içərisində qoyurlar. Sadəcə kartoşka yeməyini arıqlayar, nəmli pomidor, mona dietləri alır. Bu deyil. Yəni dietologiyanı tək arıqlamaqdan ibarət deyil. Bu böyük bir elidir. Arıqlama özü belə bir naukadır. Elindir ki, elimin üstəlində yanaşmaq lazımdır. O yüzden de sizin sualınızın net cevabı her bir məşhurun özel dietası olub. Yəni konkret bir arıqlıq sirri deyə bir, məsəl üçün, bir resept deyil. Bu konkret bir özel dietadır ki, hər kəs üçün individualdır.